Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Zəfər günü ilə bağlı Prezident İlham Əliyev tərəfindən Milli Məclisə təqdim edilən amnistiya aktının ümumilikdə 16.000-dən çox şəxsə şamil ediləcəyi gözlənilir. APA-nın verdiyi məlumata görə, bunlardan azadlıqdan məhrum etmə yerlərində cəza çəkən 3.000-dən çox şəxsin azad ediləcəyi, habelə 3.000-ədək şəxsin cəzalarının çəkilməmiş hissəsinin azaldılacağı proqnozlaşdırılır. Eyni zamanda layihəyə görə ehtiyatsızlıqdan cinayət törətmiş şəxslər böyük ictimai təhlükə törətməyən cinayət törətmiş şəxslər cəzanın çəkilməmiş hissəsi 6 aydan az olan az ağır və ya ilk dəfə ağır cinayət törətmiş şəxslər cəzanın sonuna 1 ildən az müddət qalmış məntəqə tipli cəza çəkmə müəssisəsində cəza çəkən şəxslər azadlıqdan məhrum etmə cəzasının çəkilməmiş hissəsindən azad ediləcəklər. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin bugün keçirdiyi iclasda vergi məcəlləsinə dəyişikliklər edilib. Dəyişikliyə əsasən siqaret və tütün məmulatlarının spirtli içkilərin aksiz dərəcələri qaldırılıb. Layihə əsasən tütündən hazırlanan siqaretlər və onun əvəzləyicilərinin 1000 ədədinə tətbiq olunan 35 manat aksiz dərəcəsi 38,5 manata qaldırılıb. Qızdırılma nəticəsində istehlak edilən tütün və tütün məmulatlarının 1000 ədədinə tətbiq edilən 12,9 manat aksiz dərəcəsi isə 14 manata qaldırılıb. Spirt, tündləşdirilmiş içkilər və konyaka aid olacaq, onların hər litri üçün aksizlər isə 80 qəpik artırılacaq. Belə ki, içməli spirt, araq, tündləşdirilmiş içkilər, tündləşdirilmiş içki materialları, likör və likör məmulatları, konyak və konyak materialları 3 manat 20 qəpikdən 4 manata qaldırılacaq. İki ilin yanvarın birindən avtomobillər, alkoqollu içkilər və tütün məmulatlarına görə ödənilən əlavə dəyər vergisini geri almaq mümkün olmayacaq. Bu barədə vergi məcəlləsinə təklif edilən dəyişikliklərdə bildirilir. Bu vaxta kimi isə həmin məhsullara görə alıcılar əlavə dəyər vergisini geri ala bilirdi. Bu arada Azərbaycana gətirilən hibrid avtomobillər də vergidən azad ediləcək. Bununla bağlı vergi məcəlləsinə dəyişiklik təklif olunub. Dəyişikliklə istehsal tarixi 3 ildən və mühərrikinin həcmi 2500 kub santimetrdən çox olmayan hibrid avtomobillərin Azərbaycanın idxalı və satışı 2022-ci il yanvarın 1-dən 3 il müddətinə vergi ödəməkdən azad ediləcək. Rusiya sülh məramlarının müvəqqəti yerləşdirildiyi Xankəndində Azərbaycan Şunaslıq Mərkəzi yaranıb. Mərkəzdə erməni gənclərinə Azərbaycan dili pulsuz öyrədiləcək. Mərkəz keçmiş erməni millət vəkili Karo Karpatyanın adını daşıyan Karpatyanın xanımı və oğulları eyni zamanda Genesin Armeniya fondunun səyləri nəticəsində yaradılıb. İlkin mərhələdə mərkəzdə Qarabağ bölgəsində məskunlaşmış ermənilərə Azərbaycan dili pulsuz öyrədiləcək. Məlumata isə layihənin məqsədi təhsilli, milli və dövlət maraqlarından xəbərdar olan, eyni zamanda Azərbaycan dilini bilən vətəndaşlar hazırlamaqdır. Rusiya Ukrayna ilə sərhəddinə qoşun hissələrini cəmləşdirir. Bu proses 2021-ci ilin noyabrın əvvəllərindən başlayıb. Bugünə qədər isə sərhəddə 90.000 nəfər şəxsi heyət toplaşıb. Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsinin verdiyi məlumata görə Cənub və Qərb hərbi dairələrinin 8-ci və 20-ci ordularının qoşunları eyni zamanda Rusiya Qara Dəniz Donanmasının qüvvə və vasitələri Respublika sərhədlərinə yaxın ərazidə yerləşir.
yerləşdirilib. Eyni zamanda Rusiya Silahlı Qüvvələrinin, Aerokosmik Qüvvələrinin hərbi hava qüvvələri, hava hücumundan müdafiə, 4-cü və 6-cı ordularının ayrı-ayrı birləşmələri və bölmələri də sərhədə yerləşdirilib. Ukrayna Müdafiə Nazirliyi bildirib ki, Donetsk və Lugansk Xalq Respublikalarında Rusiya ordusunun 2 korpusu da yerləşdirilib. ABŞ İranın neft tankerini ələ keçirməyə cəhd edib. Bu barədə İran Dövlət Televiziyası məlumat yayıb. Məlumatda deyilir ki, İran Hərbi Dəniz Qüvvələri ABŞ Qüvvələrinin Oman körfəzində İran neft tankerinə hücumunu dəf edib. Hadisə isə belə cərəyan edib. ABŞ hərbiçiləri körfəz akvatoriyasında gəmini bloklamağa çalışıb. Hadisədən sonra tanker İranın ərazi sularına qayıtmalı olub. Baş verənlər ABŞ-ın İran neftini uğurlamaq cəhdi kimi qiymətləndirilib. Bir il bundan öncə isə Ərəb dənizində Oman sahillərində İsrail neft tankeri ölümcül hücuma məruz qalmışdı. İki kamikadze dronu gəminin göyərtəsinə hücum edərək iki ekipaj üzvünü öldürmüşdü. Rumıniya, İsrail, ABŞ və Böyük Britaniya birgə bəyanat yayaraq ölümcül hücumda Tehranı günahlandırmışdı. İran isə ittihamların yalan və əsassız olduğunu demişdi. Və sonda noyabrın 4-ünə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətinə verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, arabir tutulacaq. Əsasən yağmursuz keçəcək. Lakin səhər yarımadanın bəzi yerlərində çiskinli hava olacaq, mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 11-13, gündüz 15-17 dərəcə isti. Bakıda gecə 11-13, gündüz 15-17 dərəcə isti olacaq. Atmosfer təzyiqi isə 774 mm. Və sütunu təşkil edəcək nisbi rütubət 70-80% olacaq. Tipi metroloji proqnoza əsasən isə noyabrın 4-də Abşeron yarımadasında metroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da bəzi meteosessiz insanlar üçün əsasən əlverişlidir. Azərbaycanın rayonlarında dara bir yağış yağacaq, bəzi yerlərdə intensiv olacaq. Dağlıq ərazilərdə isə qar yağacaq. Gecə və səhər bəzi yerlərdə duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 10-14, gündüz 15-19 dərəcə isti. Dağlarda gecə 0-4, gündüz 4-9 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.